Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. 3 qızım var, bilmək olmaz, oğlum da ola bilər. Nes 24 az yeni sabah, Aza istinadən xəbər verir ki, bu sözləri müğənni Tərana Qumral Əhəmin Zaura verilişində səsləndirib. O bildirib ki, oğul övladını heç vaxt arzulamayıb. Bunu heç ağlımdan keçirtməmişəm. Çünki tez ailə qurmuşam. O vaxt oğul ya da qız övladı arasında fərq qoymamışam. 3 qızım var, ancaq hələ bilmək olmaz. Bir də gördün oğlumuz oldu ə.